Bura Göygöl rayonu Nizami küçəsidir. Bu ev isə 1-ci Qarabağ döyüşlərində qazi düşmüş Əliyev Etibar Ağamir oğluna məxsusdur. Əgər bura ev demək olarsa, qazi deyir ki, 5 nəfərli ailə bu zirzəmidə yaşayırıq. Bizə verilən dəyər məhz budur. Heç kim gəlib bir dəfə soruşmayıb ki, necəsiz, nəyəsə ehtiyacınız varmı? Üstəlik Etibar Əliyevin kiçik oğlu da 2-ci Qarabağ döyüşlərində yaralanıb və hazırda xəstəxanada müalicə alır. Yəni, bir ailədə artıq 2 qazi var. Onlara indi xüsusi diqqət, qayğı göstərilməlidir. Ancaq biz bunun tam əksini, qaranlıq zirzəmidə şəraitsiz yerdə bir qarın çörək tapa biləndə şükür edən qazi ailəsini görürük. Biz bugün Qarabağımıza qovuşmuşuqsa, bu məhz bu cür igid qazi və şəhidlərimizin sayəsindədir. Azərbaycan isə vətən uğrunda can qoymuş qazisinə və onun ailəsinə bu cür etinasızlıq göstərməməlidir. Mənim şahidim olub, Cənab Prezidentə İlham Əliyevə, Mehriban xanıma, Zakir Həsənova, mənim şahidim olub ki, qardaş, mən tüm nərarda yaşayıram. Mənim yaşayış tərzim budur. Birinci Qarabağ qazisi mənim, məndən sonra da ikinci Qarabağ qazisi mənim oğlumdur, balaca oğlum, laftalıdır. 4 nəfər yaşayırıq burada. 4 nəfər burada yaşayır, bir də gələcək olacaq 5 nəfər qazimiz. Qardaş, mənim yaşayış tərzim budur. Bir, qazilərə verilən hörmət dəyər budur, bax. Gör, harada yaşayıram, fazbalda, suru fazbalda yaşayıram. O balaca qazi gələndə harada yaşayacaq? 4 nəfərik, bir də olub 5 nəfərik. Bu fazbalda yaşayır. Mənim sözüm onlaradır, Mehriban Əliyevadır, İlham Əliyevdir, Zakir Həsənovdur. Qardaş, baxın, sizin bəlkə də xəbəriniz yoxdur, amma xəbərdarlıq eləyirəm ki, mənim yaşayış tərzim budur. Görün, nə gündə yaşayıram, mənim bu rayonda mənim elə bir şey, nə maaş alıram, nə işim var, nə gücüm var, heç nəyim yoxdur. Bir dənə bu fazbalda yaşayırıq, yəni deyirəm, bilin, görün ki, mən nə gündə yaşayıram. Mən də canımı qoymuşam, mənim balam da gedib canını qoyub, yaralanıb, bu dəqiqə qazidir, Semaşqada balinsadadır. Sağ olsunlar, oradakı həkimlər deyir, yaxşı baxır. Amma mən onu demək istəyirəm ki, mən bir manat pul tapır bilmirəm ki, ya onun yanına gedim, ya onunla əlaqə saxırım. Mən onu bunu telefonuna götürüb danışıram ki, balam nətərsən, nədir vəziyyətin, zadın, halın, keyfin nətərdir. Bunları siz bilməlisiniz. Bilin, deyirəm, bilin ki, yəni ki, bizim Xanlar rayonunda, Göygöl rayonunda bizə dəyər, qiymət verən yoxdur. Mən sizdən onu xahiş edirəm. Çox xahiş edirəm ki, yəni mənim tərzim budur. Qazinin də belə yaşayışı olur. Mənim fazlalıma, mənim kirimə, mənim xınama baxın, görə mənim xınam. Qazinin belə xınası olur. Hamısı demasizma, hamısı xəstəlik tək. Burada mənim imkanım yoxdur ki, mən buranı remont edəkdən bir insan kimi yaşayam. Gör, nə gün də yaşayıram mən. Qardaş, çək, başına dön, çək, bax. Çək, o görsünlər, bizim bu məmurlar görsün ki, mən nə gündə yaşayıram, nə vəziyyətdə yaşayıram mən. Qazi olanda nə olar ki? Mən də can qoymuşam, mənim də haqqım, hüququm çatır insan kimi yaşamalı. Çək, qardaş, çək, çək. Cənab Prezident, mənim bu döyüş başlayandan mən yenə getdim könüllü olaraq öz vətənimə, öz elimə xidmət eləməkdən ötəri. Mən yenə getdim hərbi hissiyə müraciət elədim ki, mənə çağırış, mənim mesajım gəldi, amma mənə aparmadılar. Dedilər, lazım olsa ehtiyatlı ol, aparacaq. İndi sizdən xahişdim odur ki, mən özüm nə veteran klinikası var, nə veteranlığım var, nə qaziliyim var. Heç bir mümkün deyil ki, mən onu düzəltdirə bilmədim. O vaxtı mən onlara müraciət edib, xahiş edəndən məndən xeyli pul istədilər. Həm gedim canımı qoyum, həm də ki pul verim. Təhlə yetimin, kasımın canını aldım, pulunu aldım, fərqi yoxdur. Yəni yoxdur, olmuyor pular məndə. Yəni indi mən yenə deyirəm, bax, hərbi biletim Ağdamda partlatdılar, dağıtdılar, yandı, yoxa çıxdı, itdi, batdı. Yəni ki, heç nəyim yoxdur, sənətim, subutum yoxdur. Kimliyi də biz zorla çıxartdırmışam burada, sağ olsunlar, çıxartdılar, verdilər kimliyini. Amma indi bu dəqiqədə paxtın özündə mən qazinin yaşayış tərzi budur. Gör, belə qazi də ki, belə vətən uğrunda canını qoyan oğlanların, igidlərin şəraiti, yaşayışı belə tərzdə olur ki. Kasıblar çıxır da, bu igid oğlanlar bu sokaq dağmalardan çıxır, gedir, canını qoyur, fədə eləyir, vətən uğrunda, vətəndən ötəri. İndi mən şəhid belə olanda, indi mənim ikinci qazim gəlir. O gəlib burada nə cür yaşayacaq bu şəraitdə. İndi gəlin, baxaq, görəm, mənim bu şəraitimdə, baxın, görür. Yolluyun, komissiya yolluyun, görün belə yaşayışda, belə tənzizdə insan yaşayar mı?
Mənim podvaldır. Söyüq buz kimi əmələ gələsi deyil. Bu şəraitdə yaşayıram. Ha, bu şəraitdə. Mənim şəraitim gör, nə gündə yaşayıram mən. Hələ mənim ikinci qadim gələndə nətər yaşayacaq burada. Bunlar hamısı mənim millətimə, yəni müraciətim odur. Meyvan Əliyevadır, İlham Əliyevdir, Zakir Həsənovdur, sizin başınıza dönün. Mən bu vətənin uğrunda, bu devlətin uğrunda gedib, bax, kısalarımda asbol var. Bu dəqiqə söyüq olanda mənim bədənlərim təmiz əmələ gələsi deyilə şüyürəm. Təbirəm mən. Ha, budur. Mənim tərzim budur. Yaşayış tərzim budur, ha? Gör, nə gün də yaşayıram mən. Mənim şəraitim bana belədir. Gönlədiyim şəraitdə yaşayıram. Qazi belə mi yaşayır?